Salam dostlar. Welcome to English with Erkin YouTube channel. I'm Erkin. İngiliz dilini yenicə erkin və yengil öyrənməkçi bolsanız, bu kanalın yaxşı dostu bulun. Görmələrimizdən Marika sinif dostumuz, əgər mümkün bolsa, İngiliz dildə cümlə düzəlişini öyrənən bolsa, digən tələbini qoyğan. Yine körmelerimizden Ayşe Hamid isimli dostumuz İge, Xəvər, Toldurğucu, İnıqlıqucu digən cümlə biləklərini həm İngiliz dilində qandaq deyimiz digən sualını sorğan. Demək, oxşayışla cümlə tüzəşkə, cümlə biləklərgə münasibətlik sual. Bundaq da tələblərgə biləyən, bugünkü videomuzda İngiliz dilində cümlə tüzəşinin formulası, ya ki, qilib qandaq buldu digən sualğa cavab tapırız. Məyli addi cümlə tüzəm, məyli mürəkkəb cümlə tüzəm. Ötkən zaman, hazırq zaman, ya ki, kəlgüsü zamanda cümlə tüzəm, cümləmizin qurulması oxşaş buldu. Demək, cümlə tüzəşdə boysunuşuq deyişlik qayda özgərməkdir. Məsələn, I talk. You listen. He reads. She writes. We learn. Mən sözləyəmən, siz anlayısınız, o okuydu, o yazdı, biz ürünümüz. Yuxarıqadək, İgiblən PL'da tüzdüyən cümlə, İngilizlədə addi cümlə dəbatıldı. Yəni, simple sentence or independent clause. Independent clause deyilmiz, bir grammatikli atalığı, bu atalığının namını bilvasınızı buldu. Əmliyyətdə şu, addi cümlə deyəmlən oxşəşkəm. Demək, İgi bilən PL'dan bir cümlə asılı qısınız, addi cümlə buldukən. Əmma biz deyimiz, cümlə digən mükəmməl bir oy pikirin işbadış gərəkdir. Yuxarqa misalqa qayt qaraydı. I talk. Bu cümlədə bir nəmi kamdəkləm. I talk. I talk about what? Who do I talk to? Mən sözləyəmən, əmma nəmi doğrusu sözləyəmən, kimgi sözləyəmən, demək, bu cümlənin doldurğucu, inəqlıqucu digəndək cümlənin tuluqlumu böləkləri kam. Gəb bu yəri kəlgəndə, İngiliz dildə cümlə tüzəşinin qəlipi, ya ki, formulası çıxdı. S plus V plus C. Yəni, S digənimiz subject. Bu yerdəki cümlənin X-i. Yəni, subject can be a person, place or a thing. Yəni, adam və nəslə, cay, ya ki, iş şey ilə cümlənin X-i buldu. V. Bu yerdəki V bolsa, verb. İş hərkətini bildirdiğən söz. C bolsa, compliment deyən sözgə vəkilə quldu. Toluqluğu üçün bölək deyən məndə. Demək, ingilis dildə cümlə tüzəymən desəniz, in time adı. Cümlənizin X-ini birinci oran qoysuz. İginin kəyridin, şu İginin şərkətini şibadlaydıqan PL-ni ikinci oran qoysuz. Cümlənizin bir mükəmməl oy pikirini yetkizib veriş üçün xizmət qıldığan varlıq toluqluğu üçün biləklərini cümlənin axırı qoysuz, deyən gəl. I make videos. I make videos. You listen carefully. You listen carefully. He reads so fast. He reads so fast. Canada is really big. Canada is really big. She wasn't there. She wasn't there. Smoking is bad for your health. Smoking is bad for your health. Demek S plus V plus C diyen tertipini isminizde çın saklan. Cümlünün toluqluğu üçün biləkləri yuxarıda görgünüzdə, inıqluğu üçün isim buluşu mümkün, rəviş və halət buluşu mümkün, orun, cay, vaxt buluşu mümkün. Cığıb etqanda, bu biləklərinin həmisi cümlünüzün texımı toluq, texımı mükəmməl ideyəni işbadə veriş üçün xizmət qıldığan toldurğu üçün biləklər buldu. Xoş, üçün də qılıb İngiliz dildə toğru cümlə tüzəşinin qayda qanuniyyətlərini öyrənib aldınız. Tövəndə bir sual. Bir cümlə tüzəşdə cümlə işlədi ki, ən mühim cümlə bölgü sizcə qaysıdır? İgə, PL, toluqluğucu bölək. Əgər PL dəb cavab bəyən bolsanız, cavabımız doğru boğan buldu. Həqiqətən PL-lar bir cümlə işlədi ki, ən mühim bölək buldu.
پیل بر جمله شده شنچلیک مهم بلوب یالغوز بر و فقط بر پیل آرکالقلا بر جمله اصلا قلقا بودن سر شنم سیز در واقع انگلستلدا خود اویغور تلده که مان تور کل قاید دیدگان بویروخ جمله بخشش انگلستلدا مو بعضی جمله ایگیسی یوشورن ایگی شکل دکیلدو انگلستلدا که ان عادی ان قسقا جمله بولسا go Bu cümlenin ilgisi var elbette. Yani you go. Cümlenin ilgisi you. Ama real işletilgen de Hudi Uyghur tıldaki reklam cümle ilgisi yuşurun bopkildu. Tırışkan tağ aşar. Practice makes perfect. Practice. Practice. Qayta məşq qilish, köprək məşq qilish degan məndə. Bu cümlənin ilgisi, yəni practice degan bu iga üçüncü şəxs birlik şəklində bolğaşqa, keyindi kildigan make degan pelnin, yəni yazmaq, hasil qılmaq degan make degan bu pelnin keyiga s qoşumuz qoşulğan. Yəni makes göz gəlgan. Perfect. Perfect. Bu söz ingilis dilindəki intayın qolunuzcan sözlərindən biri bolğan mükəmməllik ən yaxşı halət deyən məni bildirilən söz budur. Əlbəttə, 100% mükəmməllik mövcud olmaydı. Əmma bu cümlənin mənisi, qayt-qayt boşaşmayı məşq qılsanızla mükəmməllikə çəksiz yıqılışsınız deyən məndə. Demək, bunu biz deydiğən tırışqan tağ aşar cümləsiyə tətbiq olsaq buldu. Bu dərs münasibətlik başqa videolarını bu yerdə biz sarqılıb görsünüz buldu. Abun bulun bu kanalı tütülə yaxsız. Hər xil təkli fikir suallarınızı astıdakı comment section, yəni inkas subsuğa izi qoyun. Sizinin müşxil qol işiniz arqılıqla texim köp videolar barlaq gəlbisi. Gələrət görüşəli, xeyr xoş.